Sosyal yardım adı ilə pul tələb edən səhifələr. Instagramda ünvanlı sosyal yardım, sosyal yardım qeydiyyat, ünvanlı sosyal yardım kimi profillər yaradılmaqla, ünvanlı sosyal yardım alınması üçün müraciət edilməsində ödəniş müqabilində köməkli ediləcəyinə dair elanlar verilir. Hər səhifədə isə fərqli qiymət oxunur. Bu azmış kimi, səhifədə sual ünvanlayan vətəndaşlara qeyri-etik cavablar da verilir. Prosesin necə aparıldığını, hansı şərtlərlə yardım etdiklərini öyrənmək üçün biz də bu səhifələrdən bir neçəsi ilə əlaqə saxladıq. Daha doğrusu, Instagram səhifələrində heç bir əlaqə nömrəsi olmadığı üçün sadəcə olaraq yaza bildik. Təəssüf ki, müraciətimizə cavab verən olmadı. Məsələ ilə bağlı Dövlət Sosial Müdafiə Fondu ilə əlaqə saxladıq. Qurumun mətbuat xidmətinin rəhbəri Rəşad Mehdili qeyd etdi ki, bu elanlar kiminsə az təminatlı ailələrin üzvlərini onların inamından və məlumatsızlığından sui-istifadə edərək aldatmaqla dələduzluq yolu ilə qazanc əldə etməsi məqsədinə yönəlib. Ünvanlı dövlət sosial yardım ilə bağlı qeydiyyatdan keçmək üçün hər hansı bir ödəniş tələb olunmur. İstənilən şəxs ünvanlı dövlət sosial yardımı, bu yardımın kimlərə şamil olunduğunu, ünvanlı dövlət sosial yardımı üçün müraciət etmək qaydası barədə məlumatları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin sosial.gov.az saytından ünvanlı dövlət sosial yardımı bölməsindən öyrənə bilər. Ona görə də vətəndaşlara sosial şəbəkələrdə ünvanlı sosial yardım alınması üçün müraciət edilməsində ödəniş müqabilində güya köməklik ediləcəyi kimi aldatıcı elanlara rastlaşdıqları halda diqqətli olmağı və aldanmamağı tövsiyə edirik. Elan sahiblərinə isə bu səhifələrin ləğv edilməsi barədə xəbərdarlıq edilib. Səhifələr silinməzsə, hüquqi qiymət verilməsi üçün hüquq mühafizə orqanlarına müraciət olunacaq deyə qurum rəsmisi əlavə edib. Onu da qeyd edək ki, ünvanlı sosial yardım almaq istəyən vətəndaşlar Dövlət Sosial Müdafiə Fondunun rəsmi internet səhifəsinə və Facebook, Instagram, Twitter kimi sosial şəbəkələrdəki ünvanlarına müraciət edə bilərlər. Aynur İskəndərova, Namiq Hüseyev, Xəzər Xəbər.